Hello everyone, salam herkese. Bugünkü dersimiz 6. sınıf dersliyindendir. Unit 7, Lesson Grammar B, bölme 7, ders gramatika B. İlk önce burada bize kayda verip o kaydanı izah etmek isteyirəm ki, tekstimizde bu kaydadan var. Be going to, use be going to talk about plans and intentions. Be going to'dan planlar ve niyetler hakkında danışdıqda istifadə olunur. Fatih and Bain are going to stay in Azerbaycan. Fatih ve Ben Azerbaycan'da kalacaklar. Yani Azerbaycan'da kalmağı planlayırlar. Don't use be going to for quick decision. Be going to'dan sürekli kararlar verdikdə istifadə etməyin. Use will. Will'dan istifadə edin. Yani uşaqlar, be going to, hər hansı bir planladıqda, niyetimiz olduqda istifadə edirik. Məsələn, deyirik ki, növbəti həftə mən nənəmgilə getməyi planlayıram. Və bu zaman biz be going to'dan istifadə edirik. Amma desək, indi gedirəm, artıq bu sürətli qərardır, bu zaman will-dən istifadə edirik. Affirmative nəqli cümlə, I am going to, you-da, we-da, they-da, are-dan istifadə edəcək, are you going to, he-da, she-da, it-da, is going to. Yəni, I-da, am-lə, he-da, she-da, it-da, is going to, you-da, we-da, they-da isə cəmdə isə are you going to-dan istifadə edirik. Sualında heç bir şey etmirik, cümlə olduğu kimi qalır, sadəcə am, is, are cümlənin əvvəlinə keçir. İmkanında da uşaqlar M-dən, is-dən, A-dan sonra not gəlir. Qısa formasında yes, I am və yaxud no, I am not kimi yazılır. Və keçək birinci tapşırığımıza. What is a conversation between two friends and answer the questions? Choose A, B or C. Teksti oxuyun, yəni iki dost arasındakı teksti oxuyun və sualı cavablandırın. A, B, C variantlarından birini seçin. What are they mainly talking about? Onlar nə haqqında danışır? They are families, ailələri. A place in Lənkəran, Lənkərandakı yer. They hold a plans, tətil planları. İlk öncə tekstimizi oxuyaq, daha sonra sualı cavablandıraq. Do you have any plans for summer? Yay üçün planın varmı? Yes, I do. Bəli var. I am going to spend this summer with my family in Azerbaycan. Mən bu yayı ailəmlə birlikdə Azerbaycanda keçirəcəm. We aren't going to visit other countries this summer. Biz bu yay başqa ölkələrə getməyi planlamırıq, yəni getməyəcəyik. What about you, Fatih? Fatih, bəs sən? Do you have any plans? Hər hansı bir planın var? Are you going to travel abroad? Xaricə gedəcəksiniz? This summer we are going to relax in İstisu. Bu yay biz İstisuda dincələcəyik. Then you are going to visit Lənkəran. Daha sonra siz Lənkərana gedəcəksiniz. Actually, we are going to relax in İstisu in Kəlbəcər. Əslində, biz Kəlbəcərdə İstisuda dincəlməyi planlayırıq. Yəni, İstisuda dincələcəyik. Let me show you its picture. İcazə ver, şəklini sənə göstərim. It is fantastic place. Ora mükəmməl yerdir. Wow, it has a beautiful view. Wow, oranın gözəl mənzərəsi var. I will talk to my father and ask him to take me there too. Mən atamla danışacağım ve xahiş edeceğim ki, məni də ora aparsın. You can join us. Sən bizə qoşula bilərsən. It will be fun to relax together. Birlikdə dincəlmək əyləncəli olar. Ve burada cavab olacaq uşaq C variantı. They hold this plan. Onlar nə haqqında danışır dedikdə, tətil planı haqqında danışdıqlarına görə C variantını seçirik. Exercise 2. Çalışma 2. Put the underlined sentence from task 1 in the correct column. Altından xətt çəkilmiş sözləri, yəni birinci mətndə verilmiş altından xətt çəkilmiş sözləri düzgün sütunlara yerləşdirin. Affirmative nəqli cümlə, negatif inkar cümlə, question sual cümləsi. Biz ilk öncə birinci sütuna, yəni nəqli cümlə, təsdiq cümlə dediyimiz I am going to spend this summer with my family in Azerbaycan. Mən Azerbaycanda ailəmlə birlikdə yay tətilimi keçirmək qərarındayım dedikdə uşaqlar biri yerləşdiririk. Və nəqli cümlə digər cümlələr 4 olmalıdır. 4 görürsünüz ki, mətndə yazılıb üzərində və bunu yerləşdiririk. This summer we are going to relax in İstisu. Bu yay biz İstisuda dincələcəyik dedikdə 4-cü cümləni də birinci sütuna yerləşdiririk. Daha sonra birinci sütuna, yəni təsdiq cümləsi Then you are going to visit Lənkəran. Daha sonra sən Lənkəranda dincələcəksən, Lənkərana gedəcəksən dedikdə yerləşdiririk. 6-da Actually, we are going to relax in İstisu in Kəlbəcər. Əslində, biz Kəlbəcərdə İstisuda dincələcəyik.
Yəni 1-ci, 4-cü, 5-ci, 6-cı cümlələr 1-ci sütuna gedir. Negativ dedikdə 2-ci sütuna yerləşdiririk. We are going to visit other countries this summer. Biz bu yay digər ölkələrə getməyəcəyik. Yəni getməyi planlamırıq dedikdə 2-ci cümlə yerləşdiririk. 3-cü questions, yəni sual cümləsi. Are you going to travel abroad? Siz xaricə gedəcəksiniz. Və 3-cü cümlədə 3-cü sütuna yerləşdirilir. Beləliklə, biz nəqli cümlələrimiz 1, 4, 5, 6, inkar cümləmiz 2 və sual cümləmiz 3-cü cümlələr oldu. Bu qara ilə yazılmış sözləri bu formada yerləşdiririk. Keçək növbəti səhifəyə. Exercise 3, çalışma 3. Compose a sentence will or be going to. Cümlələri will və ya be going to ilə tamamlayın. Bilirik ki, sürətli qərar verdikdə will-dən, gələcəyə doğru plan qurduqda, niyyət etdikdə isə be going to-dan istifadə edəcək. Sıfır bizə nümunə olaraq verilib. I got a ticket for the new play. Mən yeni oyun üçün bilet aldım. I am going to see it on Monday. Mən bazar ertəsi onu görməyi planlayıram. Yəni onu görəcəm. Və öncədən aldığına görə be going to-dan istifadə etdik. Bir də Alex bought a new book yesterday. Alex dünən yeni bir kitab aldı. He is going to read it on holiday. O, tətildə oxuyacaq. Yəni, öncədən alır və tətil üçün planlayır. Ona görə, is going to-dan istifadə etdik. İki də, what a beautiful view. Nə gözəl mənzərədir. Wait, gözlə. I will take your photo here. Mən sənin burada şəklini çəkəcəm. Və həmin an qərar verdiyinə görə uşaqı will-dən istifadə etdik. Üç də, you have a lot of work to do. Sənin görməli olduğun çox iş var. Don't worry, narahat olma. I will help you. Mən sənə kömək edəcəm. Və həmin an dediyinə görə will-dən istifadə etdik. 4-də. Jeremy won the lottery last week. Jeremy keçən həftə loteriyaya qalib gəldi. Loteriyada qalib gəldi. He says he is going to buy a car. O deyir ki, o maşın alacaq. Yəni qərar verib ki, gələcəyə doğru maşın alacaq. 5-də. What are your summer plans? Yay planları nədir? Where are you going to travel? Hara gedəcəksən, yəni hara getməyi planlayırsan mənasında. Ona görə uşaqlar, bir də is going to read, iki də will take, üç də will help, dörd də is going to buy, beş də are you going to travel istifadə edirik. Exercise 4, çalışma 4. Put the words in the right order to make questions. Sözləri düzgün formada sual qurmaq üçün istifadə edin. Then ask and answer the question with a partner. Daha sonra sualları verib yoldaşınıza cavablandırın. Are you going to read any books? Kitab oxuyacaqsan, yəni hər hansı kitab oxumağı planlayırsan mənasında. Is your best friend going to travel abroad? Sənin ən yaxşı dostun xaricə gedəcəkmi? Are you going to swim in sea? Sən dənizdə üzəcəksənmi? Are you going to visit any regions in Azerbaijan? Azərbaycanda hər hansı bir regiona gedəcəksən? Which regions are you going to visit? Hansı bölgəyə gedəcəksən? Yəni, hansı bölgəyə getməyi planlayırsan? Bunlar öncədən verilir və gələcəyə doğru olan suallardır. Exercise 5. Çalışma 5. Daria and Sunay are on holiday. Daria və Sunay tətildədir. Look at their for the next week. Onların növbəti həftə üçün günlüklə bax. Use be going to make sentence. Cümlə qurmaq üçün be going to-dan istifadə et. Sıfır bizə nömrə olaraq verilib. On Monday, Daria is going to swim in the pool. Bazar ertəsi Daria havuzda üzəcək. Yəni, bu onun planıdır növbəti həftə üçün. Və burada uşaqlar be verilib. Make negative sentence. Yəni, həmin cümlələri inkara çevirmək. Biz ilk öncə nəqli cümlə də yazacaq. Bizə verilən çərçivəyə uyğun olaraq. Digərində isə həmin cümləri inkara çevirəcək. Burada uşaqlar həftənin günləri Monday, Tuesday, Wednesday, Thursday, Friday. Birdən 5-ci günə qədər olan günləri verib, həmin günlər üzrə olan planlardır. İlk öncə nəqli cümlədə Daria-ya baxaq. Daria is writing a storybook on Tuesday. Daria çərşənbə axşamı kitab oxuyacaq. 2-də Daria is going to climb a mountain on Wednesday. Daria çərşənbə günü dağa qalxacaq. 3-də Daria is going to for a walk on Thursday. Daria cümə axşamı gəzintiyə çıxacaq. 4-də Daria is going to have a boat ride on Friday. Daria cümə günü qayıqla gəzəcək. 5-də Sunay is going to forest on Monday. Sunay bazar ertəsi meşəyə gedəcək. 6-da Sunay is going to ride a horse on Tuesday. Sunay çərşənbə axşamı at sürəcək. 7-də Sunay is going to hike on Wednesday. Sunay çərşənbə günü gəzintiyə çıxacaq.
8'de. Sunay is going to watch a film on Thursday. Sunay cuma akşamı filme bakacak. 9'da Sunay is going to visit the museum on Friday. Sunay cuma günü müzeye gidecek. Yani uşaqlar bu önceden onları müzeye gitmeyi planlayır. Kinoya baxmağı planlayır kimi tərcümə olunur. Və həmin cümlələr bizdən inkarda yazmağımız istənilir. Ben eyni cümlələri bir neçə nümunə yazmışam. Digərlərini siz tamamlayacaqsınız. Bir də, Daria isn't going to read a book on Thursday. Daria Tuesday. Çərşənbə axşamı kitab oxumağı planlamır. Yəni kitab oxumayacaq. Eyni cümləni inkarda yazırıq. İkidə, Daria isn't going to climb a mountain Wednesday. Daria çərşənbə günü dağa qalxmayacaq. Üçdə, Daria isn't going for a walk on Thursday. Daria cümə axşamı gəzintiyə getməyəcək. Eyni cümlələr, sadəcə bunları inkarda veririk uşaqlar. Eyni formada da sunaya yazacaqsınız. Exercise 6, çalışma 6. With a partner, take turns, ask and answer the question about plans for today, this week and next school holiday. Yoldaşınızla sorğu-sual edin, yəni bugünün növbəti həftənin və növbəti məktəb tətilində edəcəyiniz planlarını sorğu-sual edin. Yəni bir-birinizə suallar verin. What are you going to do today after classes? Bugün dərsdən sonra nə edəcəksən? I am going to visit my grandparents. Mən nənəm babam gilə gedəcəm, yəni onlara baş çəkəcəm. Formasında bir-birinizə sorğu-sual edəcəm. Bugün üçün, növbəti həftə üçün, yəni bu həftə üçün və növbəti məktəb tətili üçün. Bu formada sorğu-sual edəcəksiniz. Belə uşaqlar, dərsimiz bu qədər. Əminəm ki, izahım aydın oldu. Hər hansı bir çətinliyin sualınız olarsa, R bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənə dək.